Sinifdə 45 ədəd tenis topu var idi. Belə bir məsələ həll etdikdə verilən məlumatları yazmaq əlverişli ola bilər. 45 ədəd top var idi. Məsələnin şərtinə əsasən, şagirdlərin tənəffüsdə oynamaları üçün 45 ədəd tenis topu var idi. 19 ədəd tenis topu hasarın digər tərəfinə düşdü. 6 tenis topu isə itdi. Sinifdə ümumi neçə ədəd top qaldı? Belə məsələləri mərhələli formada həll etmək yaxşıdır. Nədən başlamalıyıq? 45 tenis topu var idi. Sonra nə baş verdi? Yeni toplar əlavə edildi, yoxsa toplar itdi? Başlanğıc miqdarımız 45-dir. Sinifdə 45 top var idi. 19 top hasarın digər tərəfinə düşdü. Yəni 19 top itirildi. Daha sonra 6 top da itdi. Bu toplar itmiş toplardır. Bu topları itirdiyimizdən qalan topların sayını tapmaq üçün başlanğıc miqdardan bunu çıxmalıyıq. Burada verilən suala əsasən də çıxma tətbiq etməli olduğumuzu müəyyənləşdirə bilərik. Sualda sinifdə nə qədər top qaldığı soruşulur. Yəni, qalan topların sayı miqdar ilə eyni deyil. Olur ki, bunu tapmaq üçün çıxma tətbiq etməliyik. Ümid edirəm, aydın oldu. 19 ədəd top hasarın digər tərəfinə düşdü. Deməli, ilkin ədəddən bu qiymətə çıxmalıyıq. Daha sonra 6 tenis topu itdi. Daha sonra alınan cavabdan bu miqdara çıxmalıyıq. Əvvəlcə 19 çıxaq. Başlanğıcda 45 tenis topu var idi. 19 top hasarın digər tərəfinə düşdü. Bundan 19 çıxmalıyıq. Cavabda nə alınacaq? Təkliklər mərtəbəsinə baxaq. 5 təklik çıxılsın 9 təklik. 5 9-dan kiçikdir. Onluqlar mərtəbəsinə nəzər salaq. 4 onluq əvəzinə 3 onluq yazıb, onu təkliklər mərtəbəsinə əlavə edə bilərik. 10 təklik üstə gəl 5 təklik, bərabərdir 15. Çıxaq, 15 çıx 9, bərabər 6. Yoxlayaq, 9 üstə gəl 6, bərabər 15. 3 onluq çıxılsın 1 onluq, bərabərdir 2 onluq, burdan 26 alınır. Məsələ həll olundu, xeyir. 19 top hasarın digər tərəfinə düşdükdən sonra nə qədər top qaldığını tapdıq. Burada 6 topun da itdiyi deyilir. Odur ki, qalan miqdarı tapmaq üçün bundan 6 çıxmalıyıq. Hesablayaq. Başlanğıc miqdar 45-dən 19-u çıxdıqda cavabda 26 alındı. Sonra 6 top itdi. Sinifdə ümumi nə qədər top qaldığını tapmaq üçün bundan 6 top çıxmalıyıq. İtən topların sayını çıxaq. Cavab nəyə bərabərdir? 6 təklik çıx 6 təklik, bərabər 0 təklik. Burada 2 onluq olduğu kimi qalır. Cavab nəyə bərabərdir? Sinifdə ümumi nə qədər top qaldı? Cavab hazırdır. Sinifdə 20 tenis topu qaldı. Başlanğıc miqdar 45-dən hasarın digər tərəfinə düşən 19 topu çıxdıq. Cavabda 26 alındı. Bu miqdardan itən 6 topu çıxdıq. 26 çıx 6 bərabərdir 20 alındı.